Lârrahmanurrahîm. Assalamu alaykum qarindashlar. Bugün huzurunuzda sundığan kitabımızның исми: Balâğat məzkildikə 100 əsas qayda. Abturi Adəm Günəş. Tərcüməçisi Rəhimə Məhəmməd Nuri. Təhril edici Abtacılıl Duran. Adəm Günəş əpəndə 1969-cu il Anqarada doğulğan. Bu kitab balâğat məzkildikə balğalara verilğan təbir, yəni balağat məşğili avayçılıq məşğul olmasıdən bəlkə ruhiyyətiki paqlanış məşğuliyyəti. O illərdən bəri beşidin ötüzgən və joğlunub partlaşğa təyyar bolğan məsəllər. Səbrallıq, cahilliq, gəp yandırış qatarlıq şəkilləri aşkar bolğan, aşkar bolğan sirri balalar salmaqlışıb özünü tutub aldığı məşğuliyyəti və ata-anların onlara çəklişi, onların ruhidiki illətlərin paqlanışa daxil etgizdığı halı. Bu məsgəl onların bədən özgürləşə bilməz, yəni his tuyğularına məbəddən ayaq özgürləşmə məsgəli. Qısqısı, balagat yesidiki yeşid bala deyəndə, çoğluğu xas bolğan bədəndə ballacı ruhu ig bolğan şəxs ikənligini.

Bu məzgildə ballarının bir qar qalsala ya özügə və başqalığa qəşələ təfib yürüydü 6. Bəlaqət ki, yetkən balının yığlı almasıqı, çoğunqır işki səbəbi педагог pedagog məsəlik 7. Телевизия teatrlərini ızcıl görüş bəlaqət ki, yetkən ballarda doğru məci mücəzini şəkilləndirir 8. Ballarının kəsib talışıq itəkçilik qılğanda, cəmiyyətdə eqibatqan kəsiblərini talıqandın kürə, ulanın mücəzliqi mask gələdiqan kəsiblərini talışıqdan mühim işgəldi 9-cü. Mehri muhabbətsiz ötən balalıq dövr, balanınki balaqat məzgildə mənimlə rast gəldiyin şəxsiyyətçilik yol açdığanlığı və müşi məzgidəki ballara aç çapdırış, hər xil çiniqiş tənalgə türləri, onların mijaz xarakterə təsir göstərdiyinlığı, ruhi azadlıqgə əlçdirliyi. Və ata-anların buğul ahvallara qandaş pozisi, söz-muamildə bölüşməni özüdə məcəssəmləşdirən və balların psixik özgülşünə incikliq bilən boyanqılınğan Bu kitab muhacirət hayatı da İslam бала bala tərbiyyələşdə qeyrini vatqan və ata anlarının özünün kətküzü vətkən yerlərini və xatalıqlarını tunu vələşqə, qısqısı,

Biroq siznin müşə sahədə izdinishə qıqıqcıq alışının özü biz üçün çox məqbūl qədəb qəraymız. Çünki qıqıqış bolğanda izdinish boludu, izdinish bolğanda təfəkkür boludu, təfəkkürün boluşu xəritəni boluşu deməkdir. Xəritə bolğanda inşallah barlığa məlum mənzil təpilədi degan boludu. Uluq Allahiym, həməmizni özü razı bolduğun mənzilə bəriləşəni səb qolsun və bu ilmlərin toğru yusunda mənbət diləni səb qolsun. Amin.